Bana deyim ki, bu qanun olduqca mütəzə bir qanundur, dəyişiklik. Bunu təklif edənlər bilmirəm, nə hesablayıblar, nə niyyətləri var. Təqribən deyəcəm indi bu nəyə xidmət edir. Ancaq hər halda qəbul olmuş bu qanun, bəri başda deyim ki, Azərbaycan vətəndaşlarının hüquqlarının çoxu pozulmasını gətirib çıxaracaq. Onların öz, o məhkəməyə çatarlığı, ümumiyyətlə, həqiqi mənada hüquqi, keyfiyyətli hüquqi yardım almaq hüququnun aradan qaldıracaq. Çox təəssüf ki, qanunverici, eləcə də bu qanunun, bu dəyişiklik tərəfdarları vaxtında bizi dinləmədilər, vaxtında peşəkar hüquqşünasların rəyini almadılar, açıq müzakirə keçirmədilər. Birdən belə aydın oldu ki, Azərbaycan Respublikası Ali Məhkəməsinin təklifi ilə belə bir qanun dəyişikliyi baş verir. Və buna deyim ki, mən şəxsən inanmıram ki, bu təklif həqiqətən də Ali Məhkəmədən gəlsin. Niyə? Çünki bundan əvvəl Mülki Proseslər Məcəllənin 67-ci maddəsində olan dəyişiklik, yəni Ali Məhkəmədə vətəndaşların vəkilsiz çıxış edə bilməməsi ilə bağlı olan müddəa, Ali Məhkəmənin hakimlərinə də, Apellyasiya Məhkəməsinin hakimlərinə də kifayət qədər problem yaratmışdı. Yəni, qanun tələb edir ki, vəkil yoxdursa, vətəndaş danışa bilməz Ali Məhkəmədə, çıxış edə bilməz, sözünü deyə bilməz. Vəkilin varsa ağlın var, vəkilin yanında yoxsa ağlın yoxdur prinsipi ilə işləyirdilər. Və bu da təcrübədə çox böyük problemlər yaradırdı, hakimlərin iş yükünü artırırdı. O mənada ki, vətəndaşların bir çoxu imkanı yoxdur, sizin vəkil tutsun, pulu yoxdur. Ərzi yazırdılar ki, bizə vəkil təyin edəyin. Vəkil təyin etməklə bağlı ən qədər orada qərar qəbul olunubdur. İndi qəbul olunan qərarı isə daha dəhşətli bir nəticələr doğuracaqdır. O mənada ki, artıq Mülki Proseslər Məcəllənin 69.1-1 yeni bir maddəsi qəbul edildi. O maddə açıq aydın yazılır ki, bundan sonra məhkəmə iclaslarında nümayəndə qismində yalnız vəkillər kollegiyası üzvü olan və hüquqşünaslar vəkillər olacaqdır, bir də tərəflərin hüquqi nümayəndələri. Hüquqi nümayəndə nəyə deyilir? Qanun nümayəndələri. Qanun nümayəndələri kimə deyirlər? Azərbaycan uşaqların valideynlərinə və fəaliyyət qabiliyyəti olmayanların üzərində təyin olunmuş qəyyumlara. Mən istəyirəm, xalq bir şey dəqiq bilsin. Bu hakimiyyətin, bu qanun qəbul edənlərin həqiqətən fikri keyfiyyətli hüquqi yardım almaq hüququnu təmin eləməkdir, yoxsa bunun arxasında siyasi məqsədlər görülür. Bu suala cavab vermək üçün sadə bir kazus deyəcəm mən. Qəbul olunan bu qanuna görə, həm də beynəlxalq müqavilələrə görə deyəcəm, növə sadalayacağım sizə, vətəndaşın özünün şəxsən öz hüququ qorumaq hüququ var. Özünü şəxsən müdafiə etmək hüququ var. İndiki dəyişikliyə görə də deyirlər ki, həm də qanun nümayəndələr deməli, nümayəndə kimi xiş edə bilər. Yəni, ata, valideyn, ana və yaxud da qəyyumlar. Mən soruşuram, hüquqi savadı olmayan hər hansı bir ata və yaxud da qəyyum məhkəmədə vəkillə təmsil olunan qarşı tərəfin qarşısında doğrudan mı keyfiyyətli müdafiə oluna biləcəkdir? İkincisi, bu məntiqi kim izah edə bilər ki, qanun nümayəndə ata, ana və yaxud da qəyyum özü çıxış edəndə nümayəndə kimi hüququnu güya ki, keyfiyyətli müdafiə edir. Amma mənim kimi hüquqşünasa etibarnamə verib, hüququnu mənim vasitəmlə müdafiə etməsi keyfiyyətsiz hüquqi yardım kimi qiymətləndirilməlidir. Bunu siz necə mənləşdirirsiniz? Ay hörmətli deputatlar, məsələ nədədir? Bir dənə adi misal deyim. Hər hansı bizim çoban qardaşımızın qonşusu ilə əmlak davası var. Vəkil sunmağa pulu yoxdur. Qonşunun da puluma getirib vəkil tutdu. Bizim bu çoban qardaşımız gəlir məhkəməyə, şəxsən öz hüququnu müdafiə etmək hüququndan istifadə edərək çalışır ki, öz hüququ müdafiə eləsin. Onda necə olacaq? Onun hüququnu doğrudan mı hesab edirsiniz ki, təmin elədiniz keyfiyyət hüququ yardımlardadır? Yox, Azərbaycan indiki hakimiyyətinin niyyəti doğrudan da vətəndaşların keyfiyyətli hüquqi yardım almaq hüququnu təmin eləməkdirsə, yəni Konstitusiyamızın 61-ci maddəsində göstərilən o hüququ təmin eləməkdirsə, onda görə qanun qəbul edirlər ki, vətəndaşlara vəkillər pusu təyin olunur. Vətəndaş istədiyi vaxt, əgər doğrudan Azərbaycan dövlətinin belə bir fikri varsa, maşallah 150 milyarddan çox pul qazanmışsınız neftdən, Qafqazın ən aparıcı dövlətisiniz, vaz keçirmək dövlətisiniz, buyurun, buralarda əla. Vətəndaşların keyfiyyət hüququ, yardım hüququ onlara
pulsuz vəkil təyin etməli təmin edilir. Buyurun, əvz edeyim, bunu qəbul edilmir bu qanun. Amma nə eləmirlər, niyə? Burada məqsəd nədir, mən açıq deyim. Azərbaycanda bu sahə uzun müddətdə hakimiyyətin nəzarətindən kənardadır. Nə mənada kənardadır? Nümayəndələrə hakimiyyətin təhsil etmək imkanları yoxdur. Məsələn, mən şəxsən çıxdığım inzibati işlərdə, mülki işlərdə bu hakimiyyətin bir çox eyblərini açıb ortağa tökürəm. Sübut edirəm ki, Azərbaycanda rüşvət, korrupsiya, dövlət orqanlarında qanunsuz başarıb gedir. Bu, bəli, danışıram, yazıram, deyirəm və hakimiyyət mənə və mənim kimi nümayəndələrə heç bir təsir mexanizmi yoxdur. O adam padişahdan qorxar, çəkinər ki, o padişahdan nəsə alır və yaxud da nəsə olur. Mənim bu padişahdan nə alacağım var, nə olacağım var. Eləcə də mənim kimi başqa bir çox nümayəndələr və hüquqşünaslar. Ona görə də heç bir vasitələrlə bir təsir edə bilmirlər. Vəkillərə isə bilirsiniz ki, bir çox vəkilləri yalnız proseslərdə prinsipal mövqe göstərdiklərinə görə, hakimləri, prokurorları, polisləri ifşa etdiklərinə görə, insan hüquqlarını dönmədən müdafiə etdiklərinə görə vəkillikdən kənar çıxdı. Kürsüdən istifadə edib həm də vəkil dostlarıma, hörmətli həmkarlarımıza müraciət edirəm. Unutmayın, vəkil qardaşlarım, sizin hər biriniz potensial nümayəndəsiniz. Hər an qovula bilərsiniz. Prinsipallığı göstərdiyiniz halda qovulacaqsınız. Fikirləşin, siz doğrudan mı deyilənlərə əməl edib boyun əyməlisiniz? Doğrudan mı satılmalısınız, satmalısınız müştərinizi? Mən çox xahişəm, dönün, baxın mənim apardığım müştərə. Sonra gedin, hüquq məsləhətxanasında 30 vəkillə apardığı işə baxın, həzminə baxın. Mənim bu gördüyünüz papkalardakı ən az 10-15% iş məhz vəkillər kollegiyasının üzvlərinin körladığı işlərdir. Satıqlar işlər, savaslıqlarının, təmbəliklərindən, bilməyən səbəblərdən körladıqları işlərdir. 20-25% hüquqşünas olmayan nümayəndələrin körladığı işlərdir ki, mən ola sıfırdan başlayıb, 1000 əziyyətlə gətirib hüquqi reisə oturmaq istəyirəm. Bu təqdimatı verən, bu təşrif verən Ramiz Rzeyev Ali Məhkəmənin sədri, əgər çıxın mənlə bərabər, Azərbaycan televiziyasında istənilən vaxt istənilən kanalda hər hansı bir hüquq mövzunu müzakirə edib, mənim savadsızlığımı, özüm məndən savadlı olduğunu sübut edəsə, mən iki əlimi qaldırıb bu qanunun çox qanunu olduğunu qəbul edəcəm. Amma əksinə, şəxsən mən sübut eləmişəm ki, Ali Məhkəmənin sədri Ramiz Rzeyev qanunları yaxşı bilmir və qanunları pozur. Və yüzlərlə Ali Məhkəmənin qərarı var ki, Konstitusiya Məhkəmə tərəfindən ləğv edilibdir. Əgər vətəndaşlərə doğrudan da keyfiyyət hüquqi yardım göstərsəydi, o qərarlar ləğv edilərdimi? Yox. Ancaq məndə olan məlumata görə bəzi informasiyalarım var mənim. Bu qanun dəyişikliyi sadəcə olaraq Ramiz Rzeyevin əli ilə daxil olub parlamentə. Amma Ali Məhkəmənin elə bir ciddi niyyəti olmayıbdır. Məndə olan məlumata görə bu qanun layihəsi, bu dəyişiklik vəkillər kollegiyasının xüsusilə də insan hüquqları sahəsində mövcud bu vəziyyəti, strukturları monopoliyaya almaq üçün əvvəlcədən hazırlanıb icra olunan bir planın tərkib hissəsidir. Əhalimizin hamısının imkanı yoxdur vəkil üsul. Üstəcə, mən nümayəndəyəm, mənə müraciət edən 10-15 adamın işinin ən az 8-li pulsuz kömək edirəm. Bilirəm ki, adamın imkanı yoxdur. Mən ona yardım eləməsəm, bu adam batacaqdır. Ona yardım eləmək mənim bu vəzifəmdir. Bunun üçün millətin sevmək lazımdır. Vətəni sevmək lazımdır. Bunun üçün insanlara məhəbbət insanın qanında olmalıdır. Oxumaqla, ümidi qurtarmaqla, kollegiyanız olmaqla bu şeylər alınmır. Amma burada daha ciddi problemlər var. Mən açıq deyim ki, əgər niyyətləri yaxşı olsaydı, bu deyək bir avazın yaxşı gəlir, oxuların kaş Quran olaydı, amma bunların oxuduğu Quran deyil. Dəqiq bilsin, mən istəyirəm ki, cəmatımız bilsin. Bu sadə müəyyən problemlər var, bəli. Doğrudan da hüquqşünas olmayan, və yaxud hüquqşünas olsa da, əvvəllər uzun müddət müxtəlif orqanlarda işləyib, qovulanlar, pensiya çıxanlar, gəlib oturublar bu işlə məşğul olurlar və həqiqətən də bəzən vətəndaşlara problemlər yaradırlar, o cümlədən də məhkəmələrdə problemlər yaranır, bunu hakimə görürlər. Amma bu problemin həlli yolu hüquqşünasların, özdə 10 minə qədər hüquqşünasın nümayəndəlik fəaliyyətinin ləğv edilməsi və bu fəaliyyətdən uzaqlaşdırılması deyil. Əvvələ, müqavilə bağlamaq azadlığı var. Mülki məzəllərin 4-cü maddəsində görə deməli, vətəndaşa heç kəs
müqavilə bağlamağa məcbur edə bilməz. O baxımdan da heç kəs Azərbaycan vətəndaşını məcbur edə bilməz ki, getsin məhz konkret hansısa kollegiyanın vəkilinə müqavilə bağlasın. Və bu sözü mən deyirəm, bəlkə də vətəndaşlarımızın çoxu başa düşmür ki, bu sözün arxasında nə durur? Bəs kimlə müqavilə bağlamalıdır, əgər kollegiyanın üzvü ilə müqavilə bağlanırsa? Əzəm vətəndaş, dünyanın heç bir yerində Azərbaycanda kimin vəkil qurumu yoxdur. Onu bilərsiniz. Bu qanun qəbul olmamışdan qabaq mən təşkil elədim, dedim, yazdım, baxan olmadı. Mən hesab edirəm ki, Azərbaycanda vəkilliyə qəbulu Ədliyyə Nazirliyi həyata keçirilməlidir. Vəkillər orada qeyd alınmalıdırlar. Oradan sertifikatın alandan sonra ki, bu adamın vəkil etmə hüququ var, ondan sonra fəaliyyət formasını vəkil özü müəyyənləşdirməlidir. Hansısa kollegiyada mı, hansısa büroda mı, hansısa qurban və dostları ilə mi və yaxud da fərdi olaraq, şəxsi olaraq. Bugün qüvvədə olan vəkillər və vəkili haqqında qanun əslində baxsaz, yanlış qanundur mənim fikrimcə. Belə bir qanun olmamalıdır. Bu qanun vəkillər kollegiyasının əsasnaməsinə əvəz edir. Azərbaycanda qəbul olunmalıdır müdafiə hüququ haqqında qanun, o müdafiə hüququ qanunda da müdafiə edən tərəflərdən birinin də vəkil olması barədə bir müddəa olmalıdır. Vəkillər də özləri bilərlər, özləri necə dərək eləsinlər, əsaslamələr necə yazsınlar, o kollegiya qəbul necə olsun, qovulma necə olsun və s. Vəkillər kollegiyası vəkilliyə qəbulu həyata keçirə bilməz, qətiyyən. Bunu eləməli Ədliyyə Nazirliyi, başqa bir qurum, vəkil gedib, bəyat dediyim kimi, istədiyi formada iştirak edə bilər. Ya dedim, kollegiyada, bir neçə kollegiya olsaydı Azərbaycanda, məsələn, Gəncə kollegiyası, Lənkəran kollegiyası, məsələn, Sabrımət kollegiyası, Bakıda Qurban Məmmədovun dostları kollegiyası, belə bir dəyişikliyə qətiyyən bunlara ehtiyac duymayacaqdılar. Bunların yeganə məqsədi vəkillər kollegiyasını monopoliya almaq, məhkəmə prosesini monopoliyasından öldüyünü iddia etdiyiniz. Ermənistanda 100 min adama, Ermənistanda 30, Gürcəndə 38 vəkil düşür. Hələ mən Avropa ölkələrini demirəm. Bizdə orada 10 min vətəndaşa bizdə bir vəkil düşür. Halbuki başqa ölkələrdə ən geridə qalan ölkələr 3 min, 2 min adama bir vəkil düşür. Bir vəkil 10 min adama yox, 5 min adama da istəsə, keyfiyyəti uyarını göstərə bilməz. Problem bundadır. Amma bizdə 1000 vəkil yoxdur. Bilirsiniz niyə? Çünki mən açıq deyim, geni yoxluyum. Azərbaycanda 1000 vəkil var rəsmiyyətdə, amma onun ən azı 300-400-ü fəaliyyət göstərmir. Bilirsiniz niyə? Onların arasında keçmiş hakimlər var, keçmiş prokurorlar var, keçmiş biznesmenlər var ki, onların pul ehtiyacı yoxdur. Sadəcə olaraq vəkilli özləri üçün bir pərdə kimi, qalxan kimi alıqlarlarına yövcüsləri məşğuldurlar. Bunu yoxlamaq çətin deyil. Gedin vəkillər kollegiyasını qaldırın, baxın görün, vəkillər ən axırın dəfə nə vaxt order alıblar, kim nə vaxt işə çıxır. Onu görəcəksiniz ki, vəkil var ki, 3-4 adı işləmir, ki, ona ehtiyacı yoxdur. Deməli, Azərbaycanın faktorları 600-700 vəkil. Bu 600-700 vəkildə 10 milyon böləndə bu 10 min eləmir, o 20 min. Ona 17 min adamı bir vəkil düşür. Bu baxımdan hesab edirəm ki, bu sahədə olan nöqsanları deyirəm, aradan qaldırmaq üçün bu mürtəcə qanun qəbul etməyə keş yox idi. Bu qanun işləmədiyir onsuz da. Sadəcə olaraq, vəkilləri zanatılmaq lazımdır. Məsələn, mən 2007-ci ildə imtiham vermişəm testlə. O Azər Tağıyev ki, Çovdarova 1 milyon pul veribdi, hansı murdar əməlinə görə. O Azər Tağıyev mənə vəkil olmağa qoymadı. Ki, mən onun kimi yataqlana bilmirəm prezidentə. Bu fəsadlar aradan qaldırmanın yolları var. Əgər bu qanun dəyişmək istəmirsinizsə, vəkillər kollegiyası açılmalıdır. Normal bir necə kollegiya yaradılmalıdır. Müdafiə hüququ haqqında qanun qəbul olunmalıdır. O qanunda müxtəlif kollegiyaların yaradılma imkanı, hüquq bazası hazırlanmalıdır ki, kənarda qalan nədir hüquqşünas var, buyursunlar, geçsinlər, özləri üçün kollegiya yaratsınlar. Hamı imtihan versin Ədliyyə Nazirliyində, Ədliyyə Nazirliyində hamı keçsin qeydiyyatdan və son olaraq bir şey demək istəyirəm. Siz həmişə rusların qanunvericiliyindən istifadə eləmişsiniz, uğurlamışsınız bizim deputatlar, tərcümə eləmişsiniz, pis variantın tədbiq eləmişsiniz. Bu qanun qəbul edəndə heç olmasa bir zəhmət çəkib baxardınız da rusların qanununa. Vəkil haqqında qanun kim müdafiəsi ola bilər? Orada vəkillə bərabər
yanaşı istənilən şəxs ifadəsi var. Müdafiə ola bilər. Həm də cinayət işlərində. Təmmülk işlədə yox. Dünyanın hər yerində. Bizimkilər iddia edirlər ki, bu qanunvericiliyi götürüblər Almanlardan. Mən bu deputatlardan soruşmaq istəyirəm. Sizin Almanlar qədər səviyyəniz var özünüzün. Vətəndaşı heç kəs məzur edə bilməz ki, onun hüququnu o istəmədiyi adam qorusun. Bir dəfə, 5-6-10-15 ilə bundan qabaq, Avropa otelində İntiqam Əliyevin rəhbərliyi təşkilatçılığı ilə Amerika, Gürcüstan, Rusiya və Türkiyə vəkillərinin, nümayəndələrinin iştirakı ilə böyük bir simpozium keçirilirdi. Orada mənim çıxışım Niko Ramzirzevin də xoşun gəlməmişdi. Onu istəyirəm, burada təkrar edəyəm. Onda bir sual verdim mən o Amerikan nümayəndəsinə. Ki, müdafiə hüququ sizdə kimin hüququdur? Bu sual retorik sual idi. İndi soruşuram mən deputatlarımızdan. Müdafiə hüququ kimin hüququdur? Müdafiə hüququ vəkilin hüququ deyil. Müdafiə hüququ müdafiəyə ehtiyacı olan subyektin hüququdur. Vətəndaşın hüququdur. Vətəndaş kim istəsə ki, onu hüququ müdafiə eləsin, ona müraciət edə bilər. Siz onu məhdudlaşdıra bilməzsiniz. Ona görə də gəlin bu məsələdə obyektiv mövqe tutun. İstəmirsiniz Qurban Məmmədov, Namizəd Səfərov, nə bilir, Xalil Bağırov kimi adamlar siyasi mövqeyinə görə vəkil işləməsinlər. Biz işləməyək, biz əlimizi görə götürürük, tədqiq kənara. Amma siz minlərlə gənc mütəxəssisi, gənc hüquqşünası işsiz qoya bilməzsiniz. Buna sizin haqqınız yoxdur. Konstitusiyamızda yazılıbdır ki, insan hüquqlarının məhdudlaşdırmasına yol verilmir. Bu qanun faktik olaraq insanların müdafiə hüququnu, məhkəməyə çatımlılığını, keyfiyyətli hüquq yardım almaq hüququnu məhdudlaşdırır. Bu günləri uzun müddət 10-15 il, mənki kimi bir adam 30 il nümayəndəlik, vəkillik təcrübəsi olan adamların kənarda saxlanması sizin çirkin niyyətinizdə xəbər verir. Bu qanunu səs verən hüquqşünasların da heç biri çıxıb televiziyada yəmənlə ya bir başqa hüquqşünasla güya məndən yaxşı müdafiəçi olduğunu sübut edə bilməz. Çox xahiş edirəm, bunu eqoizm kimi qəbul eləməyin, özünə qorxunluq kimi qəbul eləməyin, bunu deməyə mən məcburam. Təkrar edirəm, bu qanunu təklif edən, ona səs verən, hüquqşünas ixtisası olan istənilən bir adam mənə və Azərbaycan xalqına məndən yaxşı nümayəndəli elə biləcəyini, məndən yaxşı müdafiəçi ola biləcəyini sübut edə bilməz. Mən bunu şəxsi həyatımda sübut eləmişəm. Və tövbətə mən deyirəm, mənə özüm başa düşün. Mən özümlə bağlı danışmıram. Məndən başqa Azərbaycanda 10 minə qədər hüquqşünas var. Bu adamlar bu millətin taliyindən, bu dövlətin büdcəsindən xərclənən pulun hesabına, millətin taliyindən ömür hesabına oxuyublar. Universitet qurtarıblar. Neçə ilə işləyirlər, təcrübələri var. Bu qədər adamı işləyə qoymaq olmaz. Mən buradan fürsətdən istifadə edib bütün nümayəndə olan hüquqşünas dostlarıma müraciət edirəm. Mənim telefon nömrəm 050-266-10. Xahiş edirəm, hamı mənə əlaqə saxlasın. Üzümüzə gələn bu növbəti ya 6-cı gün, ya bazar günü yığışaq, toplanaq, qərar qəbul eləyək. Bir neçə tədbir həyata keçirəcəyik və mən burada təklif edirəm. Birinci addımımız diplomları götürüb, gedib durmalıyıq işsizlik qeydiyyatına, Nizam Metrosundan yan-yana bilirsiniz, Məşğul İdarəsində gedək orada qeydə alınaq, müavinətimizi tələb edək və iş tələb edək. Görməli, mən 40 ilin hüquqşünasını bu Azərbaycan hakimiyyəti hansı işlə təmin edəcəkdir? 10 min hüquqşünası nə ilə təmin edəcəkdir? İkincisi, biz mütləq kütləvi tədbirlər keçirilməsi ilə bağlı müzakirə aparmalıyıq. Hansı formada, harada, hansı idarənin qabağında, hansı meydanda xalqı da bu mübarizə səsləməklə mütləq xalqı ayağa qaldırmalıyıq ki, bu artıq sədlərin aşılmasıdır. Bu artıq qanunverici səviyyəsində Azərbaycan xalqının hüquqlarını pozmaq, onu müdafiəsiz qoymaq, onu pəstənar qabiliyyəti quşaslarını bu ölkədən qaçmağa, vətənini və torpağını tərk etməyə və yaxud da ən pis variantda da alçaldıb, sındırıb, özlərini əyilməyə məcbur eləməkdir. Buna sizi heç vaxt nail ola bilməyəcəksiniz. Mən bunu deyirəm burada. Şəxsən mən Məmməd Qurban Cəlaloğlunu heç vaxt yolundan döndürə bilməyəcəksiniz. Sizə əyləsi deyilik, ruzi verən Allahdır, Allah bizim ruzimizi verəcək və mən xalqımın müdafiəsində bugünə qədər olduğum kimi yenə davam edəcəyəm. Heç kəs bunu qarşılana bilməyəcək. Sadəcə olaraq məhkəmədə özüm yox, mənim öyrədəcəyim, hazırlayacağım, mənim vətəndaşım danışacaq,
başqa vəkillər danışırsa bizim əvəzimizdən. Ancaq biz sizə imkan verməyəcəyik ki, bu xalqın hüquqlarını istədiyiniz kimi pozasınız. Bu sizin boğazınızda qalacaq 100%. Amma son olaraq bir dənə şey deyim ki, vəkilliyə qarşı, hüquqa qarşı belə qəsd eləməyin. Çox tezliklə, inanın mənə, çox tezliklə sizin hər birinizə vəkil lazım olacaq. Eləyin ki, o vaxt sizə kimsə vəkilliyə eləməyə üzü olsun.